Azad Söz kanalına bize yazdılar ki, Tural Bey öz sərbətini açıqlasın. Nələrimiz var? Sərbətmi? Hə. Kaş olsun, mən də burada açıqlayayım. Belə başa düşdüyüm maşınınız yoxdur. Yoxdur, yox, maşınım yoxdur. İnşallah mən Avropadan 3 dəfə Azərbaycan Avropa Məhkəməsində qalib gəlmişəm. Nə qədər qazanmışsınız? Qazanmışam, qazanmamışam. Zərbələrini ötürəm. Bu bəbə məsələ odur ki, artıq buna qazanç yeri kim baxır? Yəni, yox, burada bizə kimi vaxt da yazmışdır. Neyinə kimi yazdığım başqa gəlir yeri yoxdur. Bu ki, sərvətinizi indi açıqlaya bilərsiniz. Nələriniz var? Bax, biz bilək ki, bu qədər. Valla, mənim sərvətim, mən bilirsiniz də, hər parlament seçkilərində iştirak eləmişəm və oraya hesabat vermişim. Bank hesabları, mülkiyə, əmlakla bağlı. Mənim adıma heç nə yox. Yəni, mənim olduğum bir anamla qaldığım evdə, o da anamın adınadır, yəni mənim evimdir həm də, indi qaldıqsa anamla bizim evimizdir, mənim evimdir, anamın evidir. Başqa heç bir mülkiyyətim yoxdur, yəni ki, amma olmağını istəyirəm, niyə olmasın? Niyə müxalifət ac olmalıdır, niyə sadə vətəndaş ac olmalıdır, məsəl üçün deyirdi, amma bunun halal yollarla qazanılması imkanları yaradılmalıdır. Da düzdür, biz əslində normal dünyada kasıbçılıq fəxarət yeri olmamalıdır, fəxir yeri olmamalıdır. Bəli, kasıbçılıq yox, ümumiyyətlə, dövlət, vətəndaş kasıb olmalıdır, kasıbçılığınla fəxir eləməlidir. Əgər kasıbçılıq fəxarət olsaydı, Afrika dövlətləri birinci olardılar. Da düzdür, biz varlı dövlət olmalıyıq. Biz həm siyasətçimiz, həm müəllimimiz, həkimimiz, hamımız varlı olmalı, normal yaşamalıyıq.